بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين وباعث الأنبياء والمرسلين ثم الصلاة والسلام على سيدنا المصطفى محمد. وعلى أهل بيته الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا. مبارك جمعة gününde özümü ve sizleri takvalı olmağa davet ederim inşallah. Bugün Ramazan ayının 3. cuma günüdür. Yani bu il Ramazan ayında 5 tane cuma günü olacak inşallah. Bugün 3.sü, ileride inşallah ki ikisi kalıp sabah yok bir gün inşallah ayın 5'i, 1. Qədir gecəsi de akşam pazar günü inşallah. Ben de fikirləşdim ki bu gün üçün nasip olan Qədir suresinden danışam. Burada çoxlarımıza gizlin kalan meseleler var inşallah ki o meseleler nesi tanış edeyim inşallah. Qədir suresi Kur'an-ı Kerim'de Bismillahirrahmanirrahim'le bahem 6 ayadan ibaret olmuş bir suredir. Bu sure meşhur rey esasen Mekke şehrinde nazil olup. İhtilaf var. Bazılar deyirler Medine şehrinde nazil olup. Bazılar deyirler Mekke'de nazil olup. Lakin meşhurdur ki bu sure Mekke şehrinde İslam peygamberine nazil olup. Ben bu surenin okuma hakkında size bir iki hadis diyeceğim. İnşallah ki bu hadis sizin yadınıza kalsın ve namazlarınızda inşallah ki Qədr suresinden istifadə edin. Birinci hadis İmam Məhəmməd Baqir əleyhissalamdandır. Bu hadis doğrudan da ben bunu okuyacağım. Bu hadis doğrudan da çok düşündürücü bir hadisdir. Bu surenin fəzilətin, Qədr suresinin fəzilətin aşkar eliyen hadislerden biridir. Buyurur. Ben bunu Nuru Səqəliyin kitabından götürmüşüm bu hadisi. Başka kitablarda da var. Mən qərəə inna enzəlnahu fi leylətil qədr. Kim Əl-Qədr suresini oxusa fəccəhərə biha savtə ve onu ucadan oxusa. Qədr suresini eyleşib ucadan oxuyur. O kadar uca yok ki sən evdekilerin başını dəng eləyəsən. Yox, yani özünü eşitdiyin həzimdə. Gözəm əzlər məsciddə namaz qılır, cəmaatda orada namaz qılır. Bunun səsi götürüb aləmi, başqalarına da əziyyət verir. Olmaz belə bir şey. İslamda qanun var. La zərər və la zirar. Bu üsul fikrə qaydadır bu. İslamda heç kimə zərər vermək və heç kimin də başqasına zərər vermək haqqı yoxdur. Nə sənin zərər vermək haqqın var, nə də sənə də başqalarının zərər vermək haqqı yoxdur. Elə bir qanun var. Gün nədir? Kim Qədr suresini oxusa və səsin uzatsa Kanə kəşşahiri seyfihi fi səbilillah əzəvəcəl. Bu adam əlinə qılınc götürüb Allah yolunda döyüşməyliyin savabı verirlər bu adama. وَمَنْ قَرَأَهَا سِرًّا Kim Qədr suresin heç kimin eşitmədiyi halda oxusa və heç kimə də oxuduğu surenin Qədr suresi olduğunu deməsə كَانَ كَالْمُتَشَحِّد بِدَمِهِ فِي سَبِيلِ اللّٰهِ Allah yolunda qanı tökülən şəhidin savabına malik olur. Bir az getdi, şəhid oldu, qanı töküldü, onun savabına sahib olur. وَمَنْ قَرَأَهَا عَشَرَ مَرَّاتٍ Kim bu sureni 10 defa okusa مَحَلَّهُ عَنْهُ أَلْفَ ذَنْبٍ مِنْ ذُنُوبِ Allah Teala o insanın 1000 tane ettiği günahı bağışlayır. Tabii ki burada okumakta məqsəd düşünceli okumaktır. Kör körəni okumak yok. Birin dediğim ise bu usul-ü kafidedir, El-Hucca babındadır. Usul-ü kafi Şekuleyn'in kitabıdır. Bizde Kur'an-ı Kerim'den sonra en değerli kitabıdır. Deyirler ki, Nəhsul Bəlağədir. Yox, bu səhv deyirler. Nəhsul Bəlağə bizde, yani ki, istidlal kitabı deyir.
Nə Sübəlağə? Həzrət Əli Aleyhisselamın xütbələridir. Udulan xütbələrin isə Həzrət Əlin olub-olmamaqlığında bəzilərində ixtilaf var. Yəni, bəzilərdə Nəhsubələq Qur'an-ı Kerimin qardaşıdır. Bu, yanlış fikirdir bu. Bizdə məsəl Üsul-ı Kafi kitabı var, Mən La Yəhzər Fəqiq kitabı var, Əl-İstifsar kitabı var, Ət-Təhzib kitabı var, Məzbəl-Bəyan var. Nəhsubələqə çox sıra sonra da gəlir. Bizim zamanımızda belə deyiblər, amma səhv deyiblər. Bu hədis də İmam Məhəmməd Baqir Əleyhisselamdandır. İmam Baqir Əleyhisselamın bu Qədr surəsi haqqında dediyi söz doğrudan dəhşətli bir sözdür. Nöxeyim inşallah sizə bilir. Ya məşərə şiə İmam Məhəmməd Baqir Əleyhisselamdır. Ey şiə tayfası. Xasimu surətə inna ənzəlnahu fi leylətil qadr. Hamuz Qədr surəsini oxuyun, tuflühü, nizat tapasız. Sonra, fəvallahi, imam andısı, and olsun Allaha. İnnaha ləhüccətullah təvarəkə və tə'alə ələl-xəlqi bədə Rasulillah. Qədr surəsi, Peyğəmbərdən sonra sizin üçün ən hüccətli bir dənə dəlildir. Ən tutarlı dəlildir Peyğəmbərdən sonra. İnnaha Ləseyyidəti dinukum Əl-Qədr surəsi sizin dininizin ağasıdır. Və innaha ləğayətu ilmina Həmən bu Qədr surəsi bizim ilmimizin hədəfidir, bizim imamətimizin hədəfidir. Niyə? Deyəcəm inşallah niyə? Deyəcəm inşallah niyə? Təfsir kesə, ayələri oxuyanda deyəcəm inşallah sən. Bir dənə də oxuyuram inşallah bu surənin fəziləti haqqında inşallah ki, dəhs eləyər. Bu hədis İmam Cəfər Sadiq əleyhissalamlandı. İmam buyurur, mən məzmun oxuyam da, ərəbcəsini oxumayıram. İmam buyurur ki, bir nəfərin bir xəstəliyi ola. Nuru Səqəliyin kitabındadır bu hədis. Mən kitabdan adını deyirəm ki, yəni ki, tələbələrdir, inşallah ki, istifadə eləyərlər. Qədr surəsinin təfsiri bölümündə. Kimin bir xəstəliyi ola, bir illət, yəni xəstəliyi ola. Bir dənə qaba su tökür. İmam Cəfər Sadiq əleyhissalam deyir. Özü suyu özü dökür. Və o suyun üzərinə 30 dəfə İnşallah, yəni mən o gün yazdım bunu. Dedim inşallah bu gün fikirləşdim ki, deyim qardaşlara, bizim evdə xəstə var. Gedim bunu deyim inşallah. Allahın rəhməti, bərəkəti böyüdür inşallah. Mən deyirəm, bunu mən demirəm, amma bunu İmam Cəfər Sadiq əleyhissalam deyir. Şiə məzhəbinin banisi. Bizi nəyə tanıyırlar? Cəfəri kimi tanıyırlar da, düzdür mü? Cəfəri məzhəbi kimi. Altıncı imamımız buyurur. Rəisil məzhəb. Buyur ki, kim bir dənə qaba, təmiz bir dənə kuziyə qaba, özü su tökə. Onun həmin o qabın içinə 30 dəfə Əl-Qədr surəsini tərtillə oxuya. Sonra onu içə. Bizim imanımız zəifdir, vallaha. İmanımız, Kərbəla torpağı var, azacıq. Zərrəsi ən çətin sağılan xəstəliyi sağaltmağa qadirdir. Ən çətin. Həzrəti Əhl-i Beytdən hədis var, buyurur ki, hər hansı bir xəstəyə Kərbəla torpağı şəfa vermədirsə, bu adam həkimə getməsin də, onun sağılmağı mümkündür. Qədr surəsinə bax. Sonra onu içə. O su ilə dəstəmaz ala. Dəstəmaz ala. Üç gündən sonra imam deyir ki, mən zamin duram ki, o adam xəsağ alacaq. Üç gündən sonra. Bugün sadəcə onu necə eləmək lazım? İxlas. O müəllimin o Bismillah məsələsini hamımız eşitmişik də. Müəllimin bir tələbəsi var idi. Çayın o başında olurdu. Bəzən dərsi gecikirdi, bərə lötkə gecikirdi qayıq, qayığı gözləyirdi, dərsi gecikirdi. Bugün dərsin o gecikir dərsə, müəllim də təfsir dərsi keçərmiş. Girir içəri, müəllimin bu sözünü işirir, müəllim buyurur ki,
Əgər hər hansı bir insan Bismillahirrahmanirrahim ixlasla desə, Bismillah, su üzündən keçər. Tələbə deyir ki, da bu gündən mənim işim rahatlaşdı. Səhər günün boyu Bismillah deyir, keçir. Günlərin birində bu müəllim tələbə o Ramazan ayında müəllimi iftaraşıya dəvət edir evinə. Bismillah deyir, keçir, görür ki, müəllim durur çayın o başında. Deyir, ay müəllim, gəl ginən. Bismillah deyir, keç ginən. Deyir, bala, o Bismillaha düzdür, sənə mən öyrətmişəm, amma onu deyən qəsəndə, onu deyən qəlbim məndə yoxdur. Sən o Bismillah deyən ruhun məndə yoxdur. İxlas, ixlas bu da şərtdir. Bu surənin də belə bir fəziləti var. Belə bir xüsusiyyəti var. İnşallah ki, Qədər gecəsi günündə, yəni bundan bu surəni oxuyub, bu İmam Cəfər Sadiq eləsəm dediyi kimi, hər hansı bir xəstəyə vermək olar. İnşallah ki, şəfası da tapılar. Bu surənin fəziləti haqqında çoxlu hədislər var. Mən sadə üçün dediyim şeydə çox vaxtımız yetməsin. Bu surə də Bismillahirrahmanirrahim ayəsi ilə başlayır. Bismillahirrahmanirrahim Qur'an-ı Kerimdə İmam Cəfər Sadiq Əleyhissalamın ki, ən bərəkətli ayədir. Amma çox təəssüflər olsun ki, bəzi müsəlmanlar Qurandan Bismillahirrahmanirrahimi çıxardıblar. Başqa məzhəblər bir dənə Fatihədə Bismillah deyirlər, amma o biri surələrdə Bismillahına başlamırlar surəni. Elə belə yazırlar Qurandı, amma demirlər. Çünki onlarda Bismillahirrahmanirrahim bir dənə Fatihədə ayədir. Başqa surələrdə ayədir. Amma təbərrük kimi yazırlar. O Bismillahirrahmanirrahim İmam Cəfər Sadiq Əleyhissalam buyurur ki, Qur'anın ən üstün ayəsidir. Ən üstün ayəsi. Mən bir dənə bir hadisə deyim inşallah sizə. Bu hadisədən sonra inşallah kesin bu surənin ayələri haqqında bir iki kəlmə xidmətiniz olaq. Bu hadisə çox ibrətli bir hadisədir. Bəşir Hafi olub İmam Musa Kazım Əleyhissəlamın vaxtında. Bu adam eşidənlərin qulağından uzaq, çox fasik bir adam olub, çox günahkar bir adam olub. Yəni bu adam eləmədiyi günahlar qalmazmış. Evində məclis açarmış, musiqiçilər, şərabxorlar filan. Günlərin birində bu adam mininin üstündə gedəndə, mini ilə gedəndə görür ki, Quranın bir dənə nüsxəsi düşüb zibilliyə. Düşür miniyindən, götürür Quranın nüsxəsini təmizləyir. Yanında olan ətirdən vurur həmin o nüsxəyə, o təmiz bir yerə qoyur. Gecə yatır yuxuda buna deyirlər ki, səs gəlir, deyirlər ki, sən mənim adımı təmizlədin. Allah sən adını təmizləsin. İnşallah ki, bu əməl müşafata səhv edəcəm. Üstündən çox keçmir. Bir neçə gün keçəndən sonra İmam Musa Kazım Əleyhissalam bunun evinin yanından keçir. Görür ki, bu evdən səs-küy gəlir. Belə çalıb oynamaq belə. Xidmətçidən çıxıb bayıra zibil atır. İmam soruşur ki, xidmətçidən bu ev kimindir? Qadın deyir ki, bu ev mənim ağamın evidir. İmam deyir ki, ağın adı nədir? Deyir, Bəşir. Adı Bəşir olur. Soruşur ki, sənin bu ağın quldur yoxsa azaddır? Deyir ki, mənim ağam azaddır. İmam deyir ki, hə, düz deyirsən. Əgər qul olsaydı, bu günahları eləməzdi. Bəndə insan özün Allahın qulu bilsə, günah eləməz ki. Düzdürmü? Bu sözü imam elə bir tərzdə deyir ki, bu xidmətçi. Xidmətçi ağlayaqla girir səhər. Bəşir də qonaqlar, filanlar, məclis asılıb, yemək, içmək belə. Soruşur ki, xidmətçidən, səni kim döydü ki, belə ağlayırsan? Deyir ki, məni heç kim döymədi. Sadəcə, burdan belə bir qiyafəli kişi keçirdi. O məndən səhər soruşdu, mən də səhər dedim, sənin mənim ağam olduğunu dedim və bu da mənə dedi ki, sənin ağın quldur yoxsa azad, dedim ki, mənim ağam azaddır, dedi ki, hə, düz deyirsən, sənin ağın azaddır, əgər qul olsaydı bu günahları eləməzdi. Deyir, Bəşir bir anına qayılır, bax,
silkelenir. Dedi, hara gitti? Dedi, küsünün bu istiqamətinə gitti. Qasa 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 gəlir, imamı tapır. İmamı da yolda gedir. Ağa, mən səni Allahla özüm aramda şəfaətçi qoyuram. Allahdan mənim bağışlamaqlama istəyirəm ki, mən tövbə edirəm. Nəyin bərəkətindən? Həmin o Bismillah ayəsini təmizlədiyinə görə Allah Teala bu insana tövbə etməyini şansını verdi. Deyə bilmirəm ki, hər adama tövbə eləmək qismət olur. Yox, valla. Hər adama tövbə eləmək qismət olmaz ki, bütün əgər günahkara tövbə eləməyə müvəffəq olsaydı, cəhənnəm boş qalardı. Ama görürük ki, çox adamlar tövbə eləməklə müvəffəq olmurlar. İmam Musa Kazım əleyhissalam deyir ki, bu adam ömrünün sonuna qədər, o gündən ömrünün sonuna qədər ayağına ayaqqabı geyinmir. Haviyyən ayağının adama deyirlər. İmam Musa Kazım əleyhissalam deyir ki, mən gözlərimlə mələklərin onun ayağına yerinə ayaqlarını qoyduğunu gördüm. Mələklər yeri düşəndə, bu istiqamətdən gedəndə, hansı yeri ki, Bəşirin ayaqlarının izi var idi, onun imanına hörmət olaraq nə edirdilər? Ayaqlarını o yerə qoyardılar, o ayağın izini yerinə qoyardılar. Gör, adam haradan gəldi, haradan hara gəldi, çıxdı bu. Səbəb, Bismillah ayəsini təmizləməkdir. Birini də deyim inşallah, bu danışılmayan sözdür bu. Məsələn, bizə Peyğəmbərdən soruşurlar ki, niyə Allah Teala Firona bu qədər ömür verdi? Musa Peyğəmbər Allahdan Firona bəla istəyir. Allah Teala deyir ki, ey Firon, ey Musa, mən Fironun bəla verməyə utanıram. Soruşur ki, niyə? Musa Peyğəmbər Turisinin dağında. Deyir, çünki o sarayının girişinə mənim adımı yazıb. Mən onun sarayını batırmaqlığa, yəni onu bəla indirməyə utanıram. Niyə? Orada mənim adım var. O ad ki, oradan silinəndən sonra Allah Teala Firona bəla göndərdi, onu məhv elədi. Yəni, Allahın adı çox uzadı. Ona görə bizə hədislərdə var ki, ümumiyyətlə bizə var ki, Allah Quran ayələrinin Allahın adlarını dəstəmasına toxunmaq nədir? Haramdır, olmaz. Əgər həmin o Quran ayəsi bir yerə düşərsə, o yer oradan çıxardılmalıdır. Çıxardılmış, ora doldurulmalı ki, oradan istifadə olunmasın. İnna ənzəlnahu fi leylətil qədr. Həqiqətən biz Qur'anı Qədir gecəsində nazirlədik. Niyə Allah burada biz deyir? Çox maraqlı bir şeydir bu. Niyə Allah burada deyir, demir, mən Qur'anı nazirlədim. Mən Qur'anı Qədir gecəsində nazirlədim. Alimlər deyirlər ki, Allahın işləri iki cürdür, iki hissəlidir. Biri odur ki, Allah bəzən işləri vasitəsiz icra edir. Heç bir vasitə olmadan Allah işini icra edir. O işdir ki, Allah vasitəsiz işləri icra edir. Orada Allah Teala mən kəlməsindən istifadə edir. Allahu xaliqu kulli şey. Hər şeyin xaliqi kimdir? Allah. Mələkləri də Allah xəlq eləyib, nə varsa o şeyə ki, şey deyirlər, belə deyirlər, mən fəlsəfə təlimində söz. Hər hansı bir şey şey deyirlərsə, onu Allah xəlq eləyib. Allah mələkləri də xəlq eləyib, nə görürüksə, hamısı Allahın yaratdıqlarıdır. Buna kimizə şəkki şübhəsi olmasın. Bəzi işlər var ki, Allah onu birbaşa özü xəlq eləyib. Heç bir vasitədən istifadə eləmədim. Onda Allah deyir ki, mən. Amma o işdə ki, vasitə var, vasitə. O işdə Allah vasitədə istifadə olunduğuna görə Allah mən demir, biz deyir. Qur'anı Peyğəmbəri kim gətirirdi? Cəbrail, düz. Burada Cəbrailin zəhməti var idi də. Birbaşa Qur'anı Peyğəmbəri Cəbrail gətirdiyinə görə, əgər Allah isəydi ki, mən Qədir gecəsində Qur'anı Peyğəmbəri nazir eləmişəm, bu Cəbrail zülüm olardı. Niyə? Çünki Cəbrailin orada görəcək iş, zəhmət qiymətsiz qalacaqdı. Allah Teala Həzrəti Cəbrail əleyhissalamın o Peyğəmbərə Qur'anı nazir eləməkliyidə vasitəsini rolun oynadığına görə nə deyir? Deyir ki, biz Qur'anı, biz onu Qədir gecəsində nazirlədik. Nəyi? Qur'anı. Şəhr-ü Ramadan, əlləzi unzilə fihil Qur'an. Ramazan ayı bir aydır ki,
o ayda Qur'an peyğəmbərə nazil olub. Yaxşı, biz nə bilirik ki, Qur'an peyğəmbərə qədər gəlsin nazil olub. Duxan sözünü Allah buyur ki, Bismillahirrahmanirrahim, Hamim vəl kitabil mubin, inna enzəlnahu fi leylətin mübarəkətir, inna kunnu mudirin. Biz Qur'anı neynə deyik? Mübarək bir gecədə peyğəmbərə nazil edirik. İnna enzəlnahu fi leylətil qədir. Biz Qur'anı neynə deyik? Qədir gecəsində peyğəmbər nazil edirik. Bu hamısı Allahın sözüdür. Qur'an başdan ayağa Allahın sözləridir. Başdan ayağa. Yaxşı, niyə Allah deyir ki, biz onu nazil elədik? Demir ki, məsələn, biz Qur'anı qərar verdik. Biz Qur'anı misal da göndərdik, deyir, nazil elədik. Nazil olma nədir? Nazil olma bir şeyin yuxarıdan aşağıya düşməyinə deyir. Qur'an-ı Kerim Peyğəmbərə Zuxruf Suresini açın, inşallah. Evdə Zuxruf Suresini açın, ilk ayəsini oxuyun. Allah deyir ki, Zuxruf Suresində, biz Qur'anı Ummul Kitab, biz onu Ummul Kitab, kitabın yanından, bu kitab bizim yanımızdaydı. Zuxruf Suresində Allah buyurur ki, bu Qur'an ki var, bu Qur'an-ı Kerim elə belə yerdən nazil olmuyor Peyğəmbərə. Bu Qur'an-ı Kerim Peyğəmbərə uca bir yerdən nazil olur. Həmin o uca bir yer Allahın yanındadır. Yəni ona biz də deyirlər, lühv-i məhfuz deyirlər. A, baxın, Bismillahirrahmanirrahim, Hamim vəl kitab-ül mubin, İnnə cəəlnahu Qur'anən ərəbiyyən ləəlləkum təəqlun. Biz Qur'an-ı Kerimi ərəb dilində qərar verdik ki, siz başa düşərsiniz. İnnəhu fi ummil kitab-ı lədəynən ləəliyyün həkim. Həmin o Qur'an-ı Kerim bizim yanımızda ummul kitabdır. Lillahül məhfuzat. Öz aharda ən uza yerdə. Yəni Qur'an-ı Kerim bizə, Qur'an İslam peyğəmbərinə zamanın və məkanın fövqündən nazil olub. Yəni mələkut aləmindən nazil olub. O yerdə nazil olub ki, o yer Allah'a məxsusdur. Onu Allah'tan başqa heç kim bilmir. Ona görə Allah buyurur ki, la yəməssuhu illəl mutəhhərun. Qur'an'a ancaq pak olunmuş insanlar toxuna bilərlər. Yəni Qur'an haqqında yalnız və yalnız kimlər danışa bilərlər? O insanlar danışa bilər ki, onların Qur'an'dan elmləri var. Allah onları elm öyrədib. Allah deyir ki, inna enzəlnahu fi leylətil qədir. Biz Qur'anı Qədir gecəsində nazilləmiş. Bax indi peyğəmbərə görə Allah nə deyir? Və ma ədrake ma leylətil qədir. Ey peyğəmbər, onu bu sözü peyğəmbər Allah bir neçə yerdə deyib Qur'anda. Məsələn, Əl-Qariyə surəsində deyib. Əl-Qariyə, Əl-Qariyə, və ma ədrake ma Əl-Qariyə. Sən nə biləsən ki, ey peyğəmbər, Qariyə nədir? Burada da peyğəmbər Allah peyğəmbərə deyir ki, sən nə biləsən Qədir gecəsi nədir? Yəni, sual ola bilər, axı biz eşitmişik, Qur'an peyğəmbərə Rəcəb ayının 27-sində nazil olub. Bax, burada hansı nazil olmaqdan söhbət gedir? Cavab olur ki, burdan Qur'anın peyğəmbərin qəlbinə nazil olmağından söhbət gedir Qədir gecəsində. Allah Teala Cəbrəli göndərərdi, bir dənə Qədir gecəsində nə edərdi? Başda nə var? Qur'anı peyğəmbərinin oxuyardı, peyğəmbərin qəlbinə nazil edərdi. Bu dəfi nuzuldan gedir, burada tədrici nuzuldan gedir söhbət. Gör bu gecə nə qədər əzəmətli gecədir ki, Allah deyir ki, وَمَا اَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ Sən nə biləsən Qədir gecəsi nədir? Yəni, ey Peyğəmbər, sən bu Qədir surəsi nazil olana qədər, mən sənə bunun haqqında məlumat verənə qədər, baxmayar ki, sən alimsən. Bütün dünyanın kainatın elmini səndə gizlətmişəm, ey Peyğəmbər. Amma sən özün də bilmirdin ki, Qədir gecəsi nədir? Həzrəti İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, anamız Fatiməni tanımaq üçün gərək keçmiş tarixi tanıyasan. Kim Qədir gecəsini dərk eləsə, anamız Fatiməni dərk eləyəcək. Yəni, bir növ Qədir gecəsi ilə Əhl-i Beyti tanımaqlığın arasında sıx əlaqə var. Sonra Peyğəmbərə buyurur ki, Allah, Leylətul Qədri xeyrun min əlfi şəhr. Ey Peyğəmbər, Qədir gecəsi ki var ha, o bir gecə, o 5-6 saat ki var, o 5-6 saat, 7-8 saat min aydan xeyirlidir, 83 ildən daha xeyirlidir. Dalimlər deyirlər ki, 83 ildən məqsəd Bənu Məyyənin hakimliyi illərində qeyd olunur ki, 83 illər hakimiyyətdə olublar.
Bəzə deyir ki, burada mindən məqsəd, min rəqəmindən məqsəd çoxluqdur, amma yox. Yekdil qanundur ki, min burada rəqəmdir. Kim qədirdir gecəsin, oyaq qalsa, ibadətlə məşğul olsa, Allah Taala ona 83 il ibadətin savabını verəcək. Kim qədir gecəsin, keflə, haram işlərlə məşğul olsa, Allah o insana onun 83 il cəzasını verəcək, günahını verəcək. Bax budur məsələ. Peyğəmbərin dedilər ki, ya Rasulallah, biz niyə sənin ümmətin ömrü azdır? Peyğəmbər bəzi hədisdə peyğəmbər özü deyir Allah ki, ya Rabbim, Musanın peyğəmbər ümməti bu qədər yaşadı, İsa ümməti bu qədər yaşadı. Niyə mənim ümmətim bu qədər yaşayır? Bəzi tarixçilər deyir ki, Allah Taala bu ayəni, surəni peyğəmbər nazil edir ki, ey peyğəmbər, sənin o ümmətin bir gecədə yaşayacağı il 83 ilə bərabərdir. Əgər sən 60 il yaşamısansa, onun 15 ilin çıx, hə? Qalır 45 ilə, düzdürmü? O 45 ilə vurgulan 3-ə gör nə qədər eləyir. Elə 45 ilə özün elə vurgulan 83-ə gör nə qədər eləyir. Allah bu qədər bizə bərəkətli ömür verib. Çox məsələ o ömrü çox yaşamaqdadır ki, məsələ o ömrü bərəkətli yaşamaqdadır. Mən bilmirəm harada dediyim. Bax qardaş, bizim gündəlik qıldığımız namaz cəmsi 25 dəqiqə vaxt aparır. Onu da aya vuran, günə vuranda il ərzində biz 12 gün cəmsi, il ərzində biz 12 gün cəmsi namaz qılırıq. 12 gün. Vacibi namazlarımız. 12 günü də 10 ilə vuranda 120 ilir, 30 ilə 31 ilir cəmsi. 12 günü vurursan 10 ilə 120 il. 20 ilə 240 il, 30 ilə 360 il. Düzdürmü? Cəmsi biz 30 ildə bizim qıldığımız namaz 1 ildir. 30 ildə qıldığımız namaz 1 ildir. 60 yaşa son sənin 60 ildə qıldığın namaz 2 il ilir, 90 ilə yaşasın 3 il ilir. Namaz dəqiqələr 3 il ilir, cəmsi və sonam. Amma qədər gecəsin gəlirsən, sən durursan, Allahın məhsərində ibadət edirsən, həmin o bir gecəyə sənin 83 ilin savabı verilir. Görəyin. Sonra Allah nə deyir? Tənəzzəlül mələikətu və ruhu fiha bi izni rəbbihim min kulli əmr. Bayaq İmam Məhəmməd Baqir Əsəm hədisini oxudu mi? Deyir ki, bu qədər gecəsi Peyğəmbərdən sonrası Allahın hüccəti deyir. Bax, İmam bax buna görə deyir. Bax, bu ayə görə deyir. Tənəzzəlu. Tənəzzəlinin əsli tətənəzzəludur. Qramatik qaydaya görə. Əgər burada tənəzzəlu keçmiş zaman feyli olsun, gəlir bu tənəzzələ olaydı. Qramatik qaydaya görə. Amma bu tənəzzəludur. İntiki zaman feylinin də son hərəkəsi u olur. Zəmmə, u. Məsələn, yad ribu, yən suru. Aydındır. Niyə bəs burada tənəzzəludur? Əslində tətənəzzəl olmalıydı. Qramatik alimlər deyir ki, bu ay kəlimənin kökü tətənəzzəludur. Orada çətin oxunduğuna görə t-nin birini çıxardıb ərəb, Allah çıxardıb qramatikə uyğun olaraq, neyinib? T-nin birini saxlayıb yerində. Həmin o t-nin birini itməkliyini bildirmək üçün hərif kəlimənin axını o hərəkəsini qoyub. Olub tənəzzəlu. Bu deməkdir ki, tənəzzəlu, yəni ki, nazil olur. Nazil olur. Yəni, Qədir gecəsində mələklər və mələklərdən əlavə ruh adlı bir mələk Allahın bütün işlərindən ötürü yer aləminə nazil olur. İmam, Əhl-Beyt imamlarını soruşdur ki, siz o qədir gecələrini mələklərin yeməyin mələkləri görürsünüz. İmam deyir ki, mələklər gəlib bizi ziyarət edir, biz onları necə görməyək? Peyğəmbərin vaxtı bu mələklər kimə nazil olurdu? Peyğəmbərə. Peyğəmbərdən sonra kimə nazil olurdu? Həzrət Əliyə. Həzrət Əliyə sonra kimə nazil olurdu? İmam Həsən əleyhissalama. İmam Həsən əleyhissalama sonra kimə nazil olur? İmam Hüseyn əleyhissalama. Bugün Ramazan ayı var ya yoxdur? Var. Ramazan ayında qədir gecəsi var yoxsa yox? Qədir gecəsi var da. İndi bəlkə yaxşı mələklər kimə nazil olur qədir gecəsində? Həzrət İmam Zaman əleyhissalama nazil olur. Allahumma salli ala Muhammedin ve ali Muhammed. Tənəzzəlül mələikətü və ruhu fiyhə bi izni rabbihim min kulli əmr. Həmin o gecə mələklər Allahın əmri ilə hər bir işdən ötürü nə edirlər?
yerə nazil olurlar, zamanəli imamına nazil olurlar. Selamun hiyə hətta mətləil fəcir. Həmin o mələklər nə edirlər? Sabaha qədər, sübh azanına qədər Allahın itaətində olan bəndələrinə Allahdan salam deyərlər. Deyərlər ki, Rəbbüsə salam göndərdi. Yasında nə var? Selamun qavlən min Rabbir Rəhim. Allah Teala cənnət əhlinə nə deyər? Salam deyər. O cümlədən də Allahın mələkləri, ruh adlı mələk nə edir? Gələr yer aləminə Allahın salamın ona ixlasla bəndəlik eləyən bəndələrinə çatdırar. Bax, biz sadəcə olaraq günah elədiyimizdən, biz günah işlərlə məşğul olduğumuzdan, gözümüzü, qulağımızı, əlimizi, ayağımızı günahlardan qoruya bilmədiyimizdən o mələklərin giyindiyini görmürük. Amma alimlər var, məsələn, Seyyid Əli Qazi kimi alimlər deyir ki, mən deyir, Qədir gecəsində mələklərin necə yerə indiklərini öz gözlərimlə görmüşəm. Məscidlərdən necə yuxarı qalxdıqlarını öz gözlərimlə görmüşəm. İmanları ilə, imanları ilə. Allah Teala hədis qudsusunda buyurur ki, ey bəndə, mənə itaat elə, mənim kim ol ki, inan. Mən nə deyirəm, ol, olur. Sən də nə deyəsən, ol, olur. Ey bəndə, sən mənə itaat elə gidən. Sən mənə itaat eləndə mənim görən gözüm, eşidən qulağım, danışan dilim, vuran əlim olarsan. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, mən sizə elə bir şey öyrədim mi ki, dünyada və ahirətdə ağa olasınız? Deyirlər ki, bəli ya Resulullah, Peyğəmbər bir günah eləməyin, ağa olun. Biz günahlar bizi köləliyə çəkib çıxardıb, kölə eləyib. Amma günah eləməsi nədir? Günah eləməsi təbii ki, biz də o insanlar kimi, o daxili gözlərimizlə, o nurani gözlərimizlə həqiqətləri görə bilərik. Qədir gecəsi müqəddəratımızın bizim son 11 ayda olacaq müqəddəratımızın həlli gecəsidir. İnşallah ki, biz ayın 5-də axşam burada əyləşəcək, sabaha qədər ibadətlə məşğul olacaq və istəyən möminlər də gələ bilərlər. İnşallah ki, qapımız Allahın evinin qapısı taybatay asıqdır və biz də bir qul kimi sizin xidmətinizdə olacaq inşallah. İstədim ki, bu qədər gecəsi haqqında, bu surənin fəziləti haqqında sizə bir məlumat verim və savabdır ki, böyük savabı var ki, insan qədər gecəsi günü neynəsin? Qədər gecəsi günü 1000 dəfə Əl-Qədr surəsini oxusun inşallah. 1000 dəfə oxusun və üstə gəl bir şey deyim ki, bu üç gecənin hansı qədər gecəsidir? Sual verirlər. Əhl-i Beyt bizə demir ki, hansıdır. Amma hədislərdən görünür ki, üçüncü qədər gecəsi daha, yəni ki, daha Əhl-i Beyt daha çox təkid edib ki, heç olmazsa ikisində olmamısan, bu sonunda üçüncü qədər gecəsində ol yenə. Yəni ki, xüsusən üçüncü qədər gecəsində hamımız inşallah ki, oyaq qalaq və Allah Taala razı niyaz eləyək ki, Allah bizlərin keçmişimizi bağışlayıb gələcəyimizi xeyri bərəkətli eləsin. İnşallah mən diqqətinizə görə təşəkkür edirəm. Əs-salamu aleykum və rəhmətullah və bərəkətum. Bismillahir-rəhmanir-rəhim. İnna atayna kəlik.